saçı Anar Bayramov bizi həttə gözləyür deyirlər. Anar bəy, salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Anar bəy, biz mağazalar alıcıya çək vermirlər, əlavə dəyər vergisi ödəməkdən boyun qaçırırlar. Bu halda vətəndaş nə etməlidir? Sizdən eşidək bir də. E, vətəndaş bu halda aliətə üzr müvafiq icra hakimiyyəti orqanı, yəni bu işlərə nəzarət edən dövlət vergi xidmətinə müraciət etməlidir. Hı -hı. Çünki vergi ödəyici vergi məzarətisinin müvafiq maddəsinə əsasən vergi ödəyicisi vəzifə borcudur ki, ödəyicinin ödədiği e, pul və saatlarına görə ona çək, qəbz və hər hansı bir digər hesabat blankı təqdim etsin. Əgər vergi ödəyicisi alıcıya çeki qəbzi və hər hansı bir digər ödəniş ödənişi təsdiqlənən zaman təqdim etməlidir də vətəndaş dövlət rəqəmi xidmətinə müraciət edə bilər. Kassa işləmir, POS terminal nasazdır kimi bəhanələr də bəzən səslənilir. Sizcə bu əlavə dəyər vergisini ödəməməyə əsas verə bilərmi? Praktiki olaraq bu nəzarət kass aparatı nasaz vəziyyətdə ola bilər. Lakin belə olan halda qanunvericilikdə nəzərdə tutulub ki, Belə vəziyətdə vergi ödəyicisinin məxsfəsi də müəyyən olunub. Yəni dərhal vergi orqanına xəbər etməlidir. Aha. Gəlirlərinin qıtçotunu xüsusi jurnal və kitab var, orada qeyd etməlidir və ödəyiciyə digər kassə mədaxil orderini təqdim etməlidir. Lakin bir məsələ var ki, bu ancaq vergi ödəyicisinin özünün gəlirlərin uçotu alınmasını təmin edir o məsələ. Amma burada biz əgər məsələ vergi ödəyici tərəfindən deyil, vətəndaş tərəfindən məlum olan qaydalar, ki, var ədəbənin geri qaytarılması qaydaları Aynen. var. Vətəndaş nöqteyi-nəzərindən yanaşdıqda isə, çünki ona alternativ olaraq təqdim olunan digər kassə mədaxil orderi ədəbinin geri qaytarılması üçün əsas deyil. Yəni həmin anda, həmin ə, real rejimdə ə, onu qəbul eləmir o ədəbi geri qaytarma sistemi. Laçın növbəti dəfə kass aparatı, yəni öz mühafizədə aradan qaldırdıqdan sonra həmin kassa mədaxil o demə vatandaş gətirib vergi üçün təqdim etməyin qarşısında nəzarət kass aparatının çəkinin təhvil ala bilər. Məs bu ümumiyyətlə əlavə dəyər vergisini geri al sistemi nə qədər effektiv oldu? Bu vergidən yayınmaların qarşısını ala bildimi? Yoxsa yenə də bu cür yollarla bəhanələr? Bəli, də yəni statistik göstərdilər, ki. onu göstərir ki, yəni ədəbi geri al sistemi tətbiq edildikdən sonra pərakəndə satışda dövriyyələr bir az şəffaflaşmaya doğru istiqamətində bir az xeyir irəliləyiş var. Burada ə, təbii ki, vətəni, yəni istər ə, Məşhur həyatımızdan da götürsək, ətrafımızda da həm çək, ə, yəni marketlər olsun, digər ticarət mərkəzləri olsun, bir, ə, bir artıq kronik hal alır. Baxmır ki, əvvəllər də hüquqi hüquqi idcotsəlmaz, heç bir stimullaşdırıcı amil olmadığı üçün istəmirdi. Amma indi ə, nəzərə alsa ki, orada onun ə, hər ansa bir ə, kəşbək, ə, yəni var, geri qaytarma var, artıq vətəndaş da tələb edir. Ha hə, bu kifayət edirmi? Təbii ki etmir. Amma indi bu da bir tədbirlərdən biridir. Yəni bu da böyük bir köməklik göstərir. Təşəkkür edirəm. İqtisadçı Anar Bayramov idi bizimlə telefon bağlantısında.